Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Əliyev prospektində yerləşən böyük komplekslərdən biri olan Avpark Yaşayış kompleksində sizlərə tam təmirli 18 mərtəbəli binanın 17-ci mərtəbəsindən ucuz qiymətə gir yaşa mənzil çəkib təqdim edirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən gördüyünüz kimi. Belə gözəl işıqlı evimizin təmirimiz var. Mətbəx mebelimiz yığılıbdır. Zal studiodur. Döşəməsi laminatdır. Açıq ton rənglərdən istifadə olunub, lüstrlər hamısı taxılıb. Gördüyünüz bura evimizin kiçik ölçüdə olan dəhliz hissəsidir, çöl giriş qapısıdır və burada yerləşir evimizin sanuzeli. Sanuzelimizin də ölçüsü kvadratına görə genişdir. Aksesuarlar hamısı yenidir, quraşdırılıb. Tam təchizatlıdır. Alıb rahatlıqla da 350 manata, 370 manata da kirayə verə bilərsiniz. Buradan da keçid alırıq evimizin digər yataq otağına. Evimizin ümumi sahəsi 29 kvadrat metrdir, dəyərli izləyicilər. Yəni bu otağa mebellər, yəni kvadrat ölçüsünə uyğun, yəni mebellər zakazla yığılır. Yəni gördüyünüz kimi bura taxt şkaf qoydulandan sonra, yəni divar ölçüsünə də yəni şkaflar yığılır. Binamızın geniş, böyük, müasir sürətli lifti mövcuddur. Bütün kommunalları mövcuddur. Qiyməti dəyərli izləyicilər, qiymət 48.000 manat dəyərli izləyicilər. Bu cür, bu gözəl bir mənzil 48.000 manata satışdadır. Allah alanınızı satana da xeyir eləsin. Çox gözəl bir mənzildir. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Sizlərin də satış əmlakınız varsa, bizlərlə əlaqə saxlaya bilərsiniz. Tez satmaq üçün. Bu günə bu qədər dəyərli izləyicilər. Sağ olun, salamat qalın.